إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Avamların təqlid etmə məsələsi belədir ki, ümumiyyətlə, avam deyiləndə bizim dildə yaxşı səslənməsə də, ərəb dilində əmmi və yaxud da onun cəmi olaraq əvam dedikdə nə qəst olunur? Yəni, o insanlar ki, şəri elmləri yoxdur və onların əlləri dəlilə çatmır. Yəni, dəlildən aciz qalanlar. Həm insanlara, bəli, təqlid caizdir və bəzən də vacib olur. Məzhəbçilərin şübhəsi bu deyil. Onların əsas şübhəsi bu təqlidi təkcə o avamlara yox, o elmsizlərə yox, müctəhid alimlərdən başqa hər bir kəsə vacib etmələridir. Onlar deyirlər ki, İnsanlar iki qismə bölünür, müctəhidlər və müqallidlər. İnsan nə qədər ki, müctəhid, hansı ki, o imamların mərtəbəsinə çatmayıbsa, deməli, mütləq hər bir məsələdə ona vacibdir ki, təqlid etsin. Və təqlidçi də Quran və sünnəyə deyir ki, mütləq olaraq baxa bilməz. Çünki nə qədər ki, təqlidçidir, onun Quran və sünnədən heç vaxt başı çıxmır. Və bunun da böyük fəsadları var. Onların bir çox şübhələrinə cavablar verilib və yenə də inşallah ki, müəyyən məsələlərdə qardaşlar üstündə işləyirlər, cavablar verilir. Onların şübhələrinin ən böyük, bu kimi şübhələrin ən böyük fəsadlarından biri də insanları Quran və sünnədən uzaqlaşdırmalarıdır. Hətta alimlər içərisində insanlara təqlidi vacib görənlər belə, hansı ki əli dəlilə çatmayan insanlara hansı ki təqlid deyirlər ki caizdir, vacibdir bəzi məsələlərdə. Çünki insan dinini yaşamaqdan ötürü mütləq nəsə etməlidir. Əgər hədislərə, ayələrə əli çatmırsa, onlardan bir şey anlamırsa, onda mütləq o təqlid etməlidir ki dinini yaşasın. Və bu təqlid məsələsinin özündə də insan kimə gəldi təqlid etməməlidir. Şək yoxdur ki, möhtəbər etimad etdiyi alimlərə təqlid edilir və hər hansı bir məsələ haqqında onlardan soruşanda da dəlili ilə soruşur ki, hətta o birbaşa insanın özünə yox, şəriətin əsaslarına tabi olsun deyə. Amma təqlidçilərin şübhələrinin fəsadlarından dedik ki, ən birincisi onların insanları Quran və sünnədən uzaqlaşdırmalarıdır. Dediyim, həmin alimlər özləri də, hansı ki təqlidi caiz görən alimlər özləri də heç vaxt hətta təqlidçilərə, hətta avam insanlara demirlər ki, Quran oxumayın və yaxud da hədis oxumayın. Və bundan heç vaxt bunlar kimi çəkindirmirlər. Amma bunlar isə tamamilə çəkindirirlər, uzaqlaşdırırlar. Nəinki avamları, hətta elm tələbələrini, hətta alimləri belə, hansı ki onlar ictihad mərtəbəsinə çatmayıblar, onlara deyirlər ki, onlar heç vaxt dəlil və ayə ilə hökum verə bilməzlər, mütləq təqlid etməlidirlər və mütləq təqlidi onlara vacib görürlər. Amma doğru olan odur ki, insanlar iki təbəqə yox, üç təbəqədir. Müctəhidlər var, hansı ki ictihad təbəqəsinə artıq çatıblar və müqallidlər, hansı ki təqlid edənlər var və onların arasında ittiba, müttəbiələr var. Hansı ki bu barədə imamlar danışıblar. Onlardan da İmam Şafii rahimehullah bunu isbat edən imamlardandır ki, müttəbi təbəqəsi var. Hansı ki tabiçilər, onlar da kimlərdir? Alimlər və hansı ki ictihad təbəqəsinə çatmayan alimlər və elm tələbələri, hansı ki əlləri dəlilə çatır. Hansı ki onların əli dəlilə çatır və məsələləri dəlilləri ilə götürə bilirlər. Avamlardan, yəni sıravi insanlardan fərqli olaraq məsələləri dəlilləri ilə götürə bildiklərinə görə onlar artıq təqlidçilər təbəqəsindən müttəbiələr təbəqəsinə çıxmış olur. Müctəhidlərə çatmasalar da müctəhidlərdən həmin
rəyləri, görüşləri dəlilləri ilə qəbul edə bilirlər və müctəhidlərin ictihad etdiyi məsələlərdə hansının dəlilə daha yaxın olduğunu qavraya bilirlər. Və ona görə onların bir çox ziddiyyətə düşmə səbəbləri də bu iki qismin olmasına görə, onlarda bu iki qismə bölünməsinə görə onlar ziddiyyətə düşürlər. Və bəli, bəzi alimlərdən gətirirlər ki, o alimlər də iki qismə bölüblər. Amma o alimlər, iki qismə bölən alimlər özləri də bunların kimi iki qismə bölməyiblər. Onlar həmçinin iki qismə zahirən iki qism onlar alimlər qeyd eləsələr də, bəzi alimlər iki qism qeyd eləsələr də, həmin qismlərdə təqlidçilərin içərisinə alimlər və elm tələbələrinin dəlillə götürməsini deyirlər. Yalnız sıravi, elmsiz, şəri elmi olmayan, dəlildən başı çıxmayan insanlara o zaman, yəni təqlidin vacib olduğunu deyirlər. Daha doğrusu Allah bilir. Bu barədə inşallah şübhələrə cavab günlərində inşallah hər həftə bəzi şübhələrə inşallah cavablar olacaqdır. Daha doğrusu Allah bilir. İnnəməl müminunəlləzîne izə zükirəllâhu vəcələt qulûbuhum.